Hiyab tipli işleyiciler, avadanlıqlar İsveç alimi Erik Sandon tarafından 1944-cü ildə təsis edilmiştir ve 1947-ci ildə kütləvi istehsalına başlanmıştır. Bu avadanlıqlar istehsalatı ve sənaye sahalarında yüklərin kaldırılması, endirilmesi, taşınması ve boşaldılması için daha elverişli, təhlükəsiz, etibarlı avadanlıqlardandır. Elə iş yerleri, əraziləri olur ki, küçük əraziler olur ve bu ərazilərdə bu hafta yükləyicilərdən istifadə etmək daha elverişlidir. Bu yükləyicilər küçük ölçülü olmalarına bakmayarak öz səviyyələrinə uyğun əməliyyatlar için daha güclüdür. Ve her bir avtoyükləyicinin təhlükəsi işçi üçü fərqli ola bilər, yəni SV'li fərqli ola bilər. Bu barədə məlumatlar istehsalçının təlimat kitabçasında qeyd olunmuşdur. Ve təhlükəsi işçi üçü radiusa görə dəyişə bilər və yük götürmə qabiliyyəti azala bilər. Yəni radius çoxaldıqca yük götürmə qabiliyyəti çoxalır, radius azaldıqca yük götürmə qabiliyyəti azalır. Kranlardan fərqli olarak bu işləyicilər, demək avadanlıqlar, işlerin ölçülərini və çəkilərini nəzərə almaqla işləri qaldırıb öz kuzalarında yerləşdirib lazım olan yerlərə daşımaq imkanındadırlar.